Köhnə ilik yola salırıq, təzə ilik 2019-cu ili qarşılayırıq. Bu gün eyni zamanda dünya azərbaycanlıların həmrəylik günüdür. Həm bu gün münasibətilə, bu bayram münasibətilə, həm yeni il münasibətilə əziz dostlar, hər birinizi, əziz azərbaycanlılar, hər birinizi təbrik edirəm, ürəkdən təbrik edirəm. Bu Allah Tala insanlar üçün nə yaxşı qismət edibsə, onlar hər birimizə nəsib olsun. Hər birimizin evində toy bayram olsun, əmramanlıq olsun, şadlıq olsun, ruzu bərəkət bol olsun, can sağlığı olsun, vacib budur. Bu, hər birimiz üçün uğurlu bir yıl olsun 19-cu il. İşlərinizdə müvəffəqiyyətlər, həyatınızda uğurlar arzulayıram. Bir daha yeni ilimizi təbrik edirəm, əziz dostlar.